MDB Hökumət Başçıları Şurası yanında Beynəlmiləlçi Döyüşçülərin İşi üzrə Komitənin Koordinasiya Şurasının üzvləri işğaldan azad edilmiş Ağdam şəhərinə səfər edib. 24 nəfərdən ibarət nümayəndə heyəti Ağdamda ermənilərin törətdiyi vəhşiliklərlə tanış olub. İşğal dövründə dağıdılmış yaşayış binalarına, mülki obyektlərə, dini, mədəni və tarixi abidələrə, o cümlədən imarət kompleksinə, Ağdam Cümə Məscidinə, Dram Teatrının qalıqlarına və Şəhidlər Xiyabanına baxış keçirib. Qonaqlara Ağdamın tarixi, indiki vəziyyəti, burada törədilən erməni faşizmi, eləcə də işğaldan azad edildikdən sonra şəhərdə həyata keçirilən bərpa quruculuq işləri barədə məlumat verilib. Bildirilib ki, növbəti səfər mədəniyyət paytaxtı Şuşayadır. Şuşada sülhə çağırışla bağlı birgə bəyanat da qəbul olunacaq. Bugün burada iştirak eləməyən yalnız erməni xalqının nümayəndəsidir. Amma bir faktı demək istəyirəm. 26-cı bunlar bura gələnə qədər erməni nümayəndəsi rəsmi olaraq bir yazılı formada müraciət elədi bütün bunların hamısına, bir qrupa ki, yəni bugün o yerlərə getməyin. Təbii ki, o narahat idi ki, gəlib öz vəhşiliklərini görəcəklər. Anlamıram ki, ermənilər bu yerləri nə üçün dağıdıb? Burada bir daş belə daş üstə qoyulmayıb. Hər yer viran olunub. 21-ci əsrdə belə mənzərə ilə qarşılaşmağı ağlıma gətirməzdim. Bu torpaqlar artıq azad edilib. Tezliklə hər şey bərpa olunacaq.